həmin məsələn deyirlər ki, saxta əlillik, saxta əlilliyi biz media təmsil o ifadəni parlament verməyib ki, ya partiyalar verməyib ki, saxta əlillik. Saxta yox, saxta əlillik vermisiniz. Zəhmət çəkin, əlillik tapdığınız kimi ona o imzanın sahibini də tapın. Eynən. Həmin pulu ondan alın, onu cəriməliyin və sizin başqa işçilərinizə də gör ki olsun. Bir işçi çıxartmayıblar saxta əlilliyin verilməsinə görə. 20 min adamın əsr əlilliyini eynən, onu demək istəyirəm. Biz deyirik ki, saxta əlillik. Bu artıq konkret hökmdür. Hökmdür, düzdür. Adama deyirlər, hansı sənin məhkəmə qərarın? Məhkəmə qərarın hanı kimi saxtadır? Yaxşı, saxtadırsa, saxtakarlığın iki başı olur. Bir o saxtakarlığı alan, bir də onu icra eləyən də düzdür. Məsələn, mən rüşvət vermişəmsə, rüşvət alan da var da. Qanunvericiliyə görə rüşvət alan da, rüşvət verən də sən məsuliyyəti bu saxta əlillik alanların üzərinə qoydun. Hamısının əlilliyini kəstin və bellərinə qoydun ki, saxta. Bəs yaxşı, hanı o saxta əlilliyi verən həkimlər? Hanı o saxta əlilliyi verən komissiya üzvləri? Adam gedir, ayağını çıxardır, stolun üstünə qoyur ki, ayağım yoxdur, deyir, nə olsun, sən sağlamsın. İndi deyirəm, o əlilliyin meyyarlarının müəyyən olunması 3 kateqoriyaya bölürlər. Nə 31%-dən 60%-ə qədər, 60%-dən 80%-ə 9-dan 61 üçün rüşvət alacaqlar da, yəni, onu da yer saxlayıblar. Eynən, birisi bu özdə, məsələn, yaxşı, onda bir sual veririk də. Bədən funksionallığının 30%-ni itirən necə əlil olmasın? O necə hesablanacaq? Yəni, canının üçdə biri yoxdur. O meyyarın özü necə hesablanacaq da, bildiniz necə? Yəni, daha biraz müəmmaya çəkiblər də, manevr imkanları artsın. Məsələn, sən necə müəyyən edəcəksən ki, məsələn, Turalın 30% funksionallığını itirib, nəyinə hesablayacaq, əl neçə faiz hesablanır, ayaq neçə faiz hesablanır, görmək, eşitmək, düşünmək. Ya, birisi elə qəlizə salırlar ki, niyə sabah 3000-5000 qiyməti var da bunun? 3000-5000. Və əsələn, bütün bu Sahil Babayevin bu güya ki, korrupsiya, rüşvətə qarşı mübarizəsinin qiyməti 3000 manat, 5000 manat. Apar ver, komissiyadan da qeydiyyatdan keçirəcəksən, hər şeydən də qeydiyyatdan keçirəcəksən.